Bakı nəqliyyat agentliyi Bakı ətrafı qəsəbədən Kərəoğlu nəqliyyat mübadilə mərkəzinə yeni marşrut xətti təşkil edib. Agentliyin verdiyi məlumata görə, Pirallahı, Zirə, Türкәn və Qala qəsəbələri Kərəoğlu nəqliyyat mübadilə mərkəzi istiqamətində sərnişin daşmalarının təşkiliində dəyişikliklər edilib. Dəyişiklik əsasən Qala qəsəbəsində mübadilə məntəqəsi təşkil edilib. 101, 150 və 187 nömrəli müntəzəm marşrut xətləri üzrə avtobuslar müvafiq olaraq Türкәn, Pirallahı və Zirə qəsəbələrindən sərnişinlərini Qala mübadilə məntəqəsinə dək gətirəcək. Qeyd olunan qəsəbələ nəqliyyat xidmətlərinin keyfiyyətinin aşağı, avtobusların köhnə və istismara yararsız olması barədə mütəmadi olaraq agentliyə şikayətlər daxil olurdu. 3 nömrəli Bakı Avtonəqliyyat müəssisəsi MMC-nin müvəqqəti istimanadakı bu xəttlər üzrə avtobuslara zəruri texniki qulluğun göstərilməməsi xüsusən qış aylarında çətinliklər yaradırdı. Bu isə sənişinlərin haqlı narazılığına səbəb olurdu. Nəhcədə metronun Koroğlu stansiyasından Pirallahı, Zirə, Türkan və Qala qəsəbələrinə gedən sənnişinlər qanunsuz sənnişin daşımaq xidmətlərindən istifadə edirdilər. Bu isə öz növbəsində sənnişinlər üçün daha artıq vəsait ödəməsi ilə yanaşı, həm də təhlükəsizlik baxımından narahatlıq doğuran bir məqam idi. Və elə bütün bunları nəzərə alaraq Pirallahı, Zirə, Türkan və qala qəsəbələri körəqlü nəqliyyat mübadilə mərkəzi istiqamətindən sənnişin daşıma olan təşkilində Bir sıra dəyişikliklər edilmişdir. Dəyişikliklə əsasən qala qəsəbəsində yeni mübadilə mantiqəsi təşkil edilib. Yeni dayanacaq pavilyonları qoyulub, 2 ədəd bankkart ödəniş terminalı quraşdırılıb və digər zəruri infrastruktur işləri görülüb. 101, 150 və 187 nömrəli müntəzəm marşrut xətləri üzrə avtobuslar müvafiq olaraq Türkan Pirallahı və Zira qəsəbələrindən sərnişinləri qala mübadilə mantiqəsinə qədər gətirəcəkdir. Bu ərazidən isə Kəroğlu nəqliyyat mübadilə mərkəzinə Q1 adı altında yeni marşrut xətti təşkil edilib. Bakubus MMC-nin istiqamətində olan xətt üzrə avtobuslar Ramana yoluna daxil olmadan birbaşa hərəkət edəcək ki, bununla da sərnişinlərinin səyahət müddəti əhəmiyyətli dərəcədə azalacaq və onlar təyinat məntəqəsinə daha rahat və daha tez çatacaqlar. Qeyd edək ki, Q1 xətti üzrə gediş haqqı 40 qəpik müəyyən edilib və ödəniş naqsız formada olacaq. Dəyişikliklər aprelin 12-sindən tətbiq ediləcək.